Xalq təbabatında da dərman kimi istifadə olunur, müalicəvi bitkidir. Həkimlər də təsdiq edirlər, tövsiyə edirlər. Qarşınıza çıxmış olar. Bu ala qanqaldır. Alalığı bu yüzden bilinir. Bak, buradan bilinir. Aladır, görürsünüz, yarpaq aladır. Bunun bu qozaları və toxumu da dərmandır. Quruyanda toxumundan və qozasından istifadə olunur. İndi isə sadəcə elə məzə üçün də yeməyə yaxşıdır. Sağlam adamlar da yeyə bilər və uşaq vaxtı ömür boyu yemişik belə şeyləri. Tək biz yox amma. Deməli bunu belə yarpaqlarını kəsirik. Əlimizə mane olmasın deyə. Tikanlı da həm də. Sonra bunun qabığını soyanda rahatça o tikanlar öz döküləcək. Bunu bulan bir kənara. İndi baxaq buradan. Axdıq. İndi bu hissə soyuldu. Burası biraz bəkdir. Bunu kesin. Bak böyle qabığını soyuruq. Tikanlar da qabığın üstündə gedir. Ötübəyə bir qədər. Biraz cavan olanda yumuşaq olur. Çox rahat soyulur. Bu bir qədər ötübsün. Ucuna tərəf gedəndə yumuşalacaq. Üç tərəfi, bax bu hissəsi yumuşaq olacaq. Bak bu ki var. Bak bu. Bak bu da yumuşaktır. Daha dadlıdır. Bak böyle. Karaciğerində dərmanıdır. Buna deyirlər aladanlar. Müalicəvi bitkidir. Buna mütəmadi. Bunu yiyən adamlarda karaciğer xəstəliyi olmur. Eğer ciddi soğuğa verməsə, nəsə başqa problem çıxmasa, karaciğer xəstəliyi ümumiyyətlə olmur. Çünki karaciğeri bərpa edir. Gözlə. Çəkirsən? Bax. Buyur. Sağ ol. Ben de gireceğim. Her yerde bilmirlər, bizim bəzi regionlarda istifadə olunur. Bir sıra regionlarımızda bilmirlər. Ama çok faydalı bir şeydir. Yaxşı. Bir çəkdik, göstərdik də, indi bilməyənlər biləcək də. Bilsinlər, bilsinlər. Bu faydalansınlar. Sağ olun əzizlər.